Türkiye Suriyanın şimalında antiterror əməliyyatlarına başlayıb. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Prezident Rəcəb Tayyip Erdoğan bildirib ki, əməliyyatın məqsədi 30 kilometrlik təhlükəsizlik zonasının yaradılması, həmçinin Tel Rifah və Mənbit şəhərləri üzərində nəzarəti ələ almaqdır. Əməliyyat nəticəsində hələ ki 11 terrorçu zərərsizləşdirilib. Erdoğan bildirib ki, Türkiyə gələcəkdə ölkənin Suriye ilə həmsərhəd olan digər ərazilərini də terrorçulardan təmizləmək niyyətindədir. Əməliyyatda nə qədər hərbiçinin iştirak etdiyi barədə məlumat verilmir. Erdoğan Türkiyə üçün təhlükəsizlik zonasının yaradılması ilə bağlı öhdəliyini yerinə yetirməyən Rusiya və Amerika Birləşmiş Ştatlarından da narazılığını dilə gətirib. Antiterror əməliyyatlarının başlayacağı barədə məlumat ötən həftə açıqlanıb. Hazırda Suriye ve Türkiye sərhədli boyunca Suriye Demokratik Qüvvələrinin qoşunları ve terrorçu kürdlərin milli özünü müdafiə dəstələri dayanır. 2019-cu ildə Türkiye Suriye ile öz sərhədli boyu kürd terrorçularına karşı sülh çeşməsi hərbi əməliyyatı geçirir. Türkiye rəhbərliyi artık o zaman 30 kilometrlik təhlükəsizlik zonası barədə söz açırdı. Həmin vaxt Amerika Birləşmiş Ştatları Türkiyə tərəfi ilə 5 günlük atəşkəs barədə razılığa gəlib. Bu müddət başa çatandan sonra isə Erdoğan və Putin hərbi əməliyyatların dayandırılmasına dair memorandum imzalayıb. Əməliyyat nəticəsində terrorçulardan təmizlənən ərazidə Türkiyə təhlükəsizliyini təmin etmişdi. Lakin Suriye ilə bütün sərhəd boyu təhlükəsizlik zonasını yaratmaq mümkün olmadı. Rusiya və Türkiyə İdlib rayonunda əsas yolların birgə nəzarəti ilə bağlı razılığa gəldilər.